Sentyabrın 19-da Heydər Əliyev Fondunun təhsil sahəsindəki layihələr əsasında Qubada inşa olunan iki yeni məktəb binası istifadəyə verilib. Pirvahid kənd tam orta məktəbin yeni binası 320, Bağbanlı kənd tam orta məktəbinin yeni binası isə 360 şagird yerlikdir. Açılış mərasimində çıxış edənlər Heydər Əliyev Fondunun fəaliyyətində təhsil sahəsini hər zaman diqqətdə saxladığını, bu sahədə müxtəlif layihələr həyata keçirməklə təhsilin inkişafına öz töhfəsini verdiyini bildiriblər. Fond yeni məktəblərin, məktəbədə təhsil müəssisələrinin tikilərək istifadəyə verilməsinə də öz dəstəyini əsirgəmir.